sınıq cəmə nədir? Aiddir. Bu nüvəbi nümayəndələr deməkdir. Demək, yəstəmiğu məclisi nüvəbi, nümayəndələr məclisi bugün yığışır. Yəni cəm olurlar. Yəstəmiğu, cəm olurlar. Ən-nüvəbi, ən-məclisi nüvəbi burada sınıq cəmdir. 2. Əl-müallimunə yəntəzirunə əməməl mədrəsəti. Müəllimlər məktəbin qabağında gözləyirlər. Burada əl-müallimunə isimlərin düzgün cəmindədir və adlı halındadır. Unə şəkilçisi ilə qutardığına görə. Yenə deyirəm, buna deyəcək isimlərin düzgün cəmi. Qadın cinsinə olacaq ətun, kişi cinsi unədir. Əs-səihətu racağnə ilə vatanihinnə. Demək, səyyahlar, əs-səihətu öz vətənlərinə, vatanihinnə, öz vətənlərinə neyimlə qayıdırlar. Əs-səihətu, turistlər, bu sınıq cəmə aiddir. Sınıq cəmə aiddir. Keçək növbəti vərəqə. Buyurur, 4. Əqra'u kutubən ədəbiyyətən. Oxuyuram mən, ədəbiyyat kitablarını oxuyuram. Kutubən, bu kitabın sözünün cəmidir. Daxili yolla sınma. Buna fleksiya yolu ilə deyirlər, sınma. Yəni bu, demək, burada daxili yolla sındığına görə buna deyirlər sınıq, nədir? Cəm. Sınıq cəm. 5. İnnəməl mu'minunə ixvatun. Həqiqətən möminlər nədir? Qardaşdır.